Türkiye'de səfərdə olan Rusiya Xarici İşlər Nazirliği rəhbəri Sergey Lavrovun həmkarı Mövlud Çavuşoğlu ilə görüşü zamanı maraqlı an yaşanıb. Nazirlər foto şəkil çəkdirərkən, Türk jurnalistlərdən biri Lavrovdan Rusiya bayrağının qarşısını kəsməməsi üçün yerdəki qırmızı işarənin üzərində dayanmasını xahiş edib. Lavrov isə cavabında zarafatla, gördüyünüzü görürsünüz, bizə nə edəcəyimizi demə, deyə bildirib. Bu cavab Çavuşoğlu və jurnalistlər tərəfindən gülüşlə qarşılanıb. Çavuşoğlu Rus nazirin zarafatını bəyəndiyini bildirib. Qeyd edək ki, iki ölkənin xarici işlər nazirləri görüş zamanı Cənubi Qafqaz, Ukrayna və Qaradəniz bölgəsindəki vəziyyəti, Moskva ilə Ankara arasındakı hərbi texniki əməkdaşlıq, Suriya və Liviyada nizamlanma, habelə Türkiyədə Sputnik V peyvəndinin istehsalını müzakirə etməyi planlaşdırırlar.